Salam dəyərli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil, e, üzr istəyirəm, həyət evi çəkməyə gəlmişik. Ev yerləşir Xırdalanda. Maşın gərənəyiti var. Kifayət qədər irid. Ümumilikdə 2 sotda tikilmiş 2 mərtəbəli 4 otaqlı evdir. Çört daşla tikilib, mərtəbə arası monolit betondur. Sənəd qubcadır. Evin isitmə sistemi kombidir. 2 mərtəbənin ümumi likdə kvadrat metri təxminən 185 kvadrat metrdir. Həyətdən bir də belə baxaq. Burda yerləşir həyəti. Kupcalı evdir. E, deməli, xırdalanda yaxşı yerdə yerləşir bu ev. Prospekt yolunun təxminən 300 metrliyində. Burda giriş sədi dəhlizdir. 1-ci mərtəbədə yerləşir qonaq otağı. Bax bu gördüyünüz qonaq otağıdır. Daha sonram Mətbəx Sanuzel ikinci mərtəbədə də eyni ölçüdədir, hər iki mərtəbədə var Sanuzel. 1-ci və 2-ci mərtəbənin ölçüləri eynidir. Pləkənin altı. Deməli, xüsusi hissədir artıq əşyaların yığılması üçün. Baxın sadəcə olaraq işıqlandırması yoxdur. Və ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbədə 3 yataq otağı və sanitar otaq var. Demək, burada məsələ necədir? Mülkiyyət sənədi, həm torpağın, həm evin köpçəsi var. Otaqlarla bir-bir tanış olaq. Burada yerləşir birinci yataq otağı. Daha sonram ikinci yataq otağı. Burada da yerləşir üçüncü yataq otağı. Qiymət və digər suallar barədə ətraflı məlumat əldə etmək istəsəniz, YouTube kanalımıza abunə olun və bizin Instagram səhifəmizdə izləyin. Budur, bu qədər. Təşəkkür edirik. Sağ olun.